yasız alqışımızdan inziyən şairəm. Talış xeridarlarını çox istəyən şairəm. Mən 16 yaşımdan aydınla deyən şairəm. Bizdə uşaq düşdü qucaqdan böyük işlər görür. Bizdə uşaq düşdü qucaqdan böyük işlər görür. Qadınların neç vaxt çata bilməz mənə mətləbləri. Əl salın orfaqlarımın yaxşı gəli bitəbləri. Hələ Cahangeşin Rəşadın eynidir məktəbləri. Yenə biri soldan biri sağdan böyük işlər görür. Yenə biri soldan biri sağdan böyük işlər görür. Yardılə bir səhvi Rəşad dəftərə dərman qurub. Allahı yaddan çıxaransın toru şeytan qurub. Allahı yaddan çıxaransın toru şeytan qurub. Babaki əhsən deyirəm gör necə meydan qurub. Maşlağa kəndində qonaqdan böyük işlər görür. Maşlağa kəndində qonaqdan böyük işlər görür. Öz yolumu davamla demək heç nə olmaz. Meydana layiqli kəramla demək heç nə olmaz. 100 qramla 50 qramla demək heç nə olmaz. Məncə araq sonra araqdan böyük işlər görür. Məncə araq sonra araqdan böyük işlər görür. Meydana deyən tığa alverdə diyar dön gələk. Qırda deyirsən yekər azmerdə diyar dön gələk. Sən vüqarı aydınlı bir yerdə diyar dön gələk. Bakı yatanlar var oyaqdan böyük işlər görür. Bakı yatanlar var oyaqdan böyük işlər görür. Dağ kimi oğlandı bu dağdan böyük işlər görür. Söz bunun ağzında bıçaqdan böyük işlər görür. Baba meydanda əsl rəqabət rəqabətim var sənin. Ay sənə əhsən təmiz istiqamətim var sənin. Alqışın neyindən atam şikayətim var sənin. Rəngkaranın pendiri yağdan böyük işlər yox. Rəngkaranın pendiri yağdan böyük işlər yox. Ay indi verib dürsün ət qabağa verir cavabmı. Canım da olsun qaqaşa sadığa verir cavabmı. Rəşad sağ olsun ki durub ayağa verir cavabmı. O kişi durmamış oturacaqdan böyük işlər görüb. O kişi durmamış oturacaqdan böyük işlər görüb. Amir Cəlal əhsən sənə o ibrətin hesabına. Həzrət Əli ad qazanıb qeyrətin hesabına. Handa bir olsa bu varın dövləti hesabına. Handa bir hörmətli qosaqdan böyük işlər görür. Handa bir hörmətli qosaqdan böyük işlər görür. Sağ ol. Sağ ol.